Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Azad Azərbaycanın İqtisadi Zonasında xoş gördük hər biriniz, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Bu maddə ilə işdən çıxarılanları heç yerdə işə götürmürlər. Əmək Məcəlləsinin 70-ci maddəsinin çəbəndi hansı halda tətbiq olunur? Əmək kitabçasından bu maddəni silmək mümkündürmü? Vəfat edən şəxsin bank hesabı vərəsələrə elektron qaydada təqdim olunacaq. Bu proses necə həyata keçiriləcək? Bayramda paytaxt və bölgələrə turist axını gözlənilir. Bəs Azərbaycana əsasən hansı ülkələrin vətəndaşları səfər edir? Azərbaycanda sığorta sektorunda yenilik. Hadisə baş verdikdə vətəndaşlar ekspertləri elektron sistem üzərindən seçəcək. Bu necə olacaq? Az sonra. İlin əvvəlindən ölkə iqtisadiyyatında artım sürətlənib, orta aylıq əmək haqqı da artıb. İranla ortaq inşa edilən hidroqovşaqlarda işlərin gedişatı açıqlanıb. Energetika naziri bu həftə əraziyə baş çəkib. Mərkəzi bank bəzi sığorta vasitəçilərini cəzalandırıb. Bunlar və digər maraqlı xəbərlər barədə daha ətraflı iqtisadi gündəm blokunda. Bu ilin yanvar ayında Azərbaycan iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 10,1% artaraq 942 manat 40 qəpik olub. Dövlət Statistika Komitəsinin məlumatına görə iqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta, informasiya və rabitə sahələrində orta aylıq əmək haqqı daha yüksək olub. Azərbaycanın İranla birgə inşa etdiyi Xudafərin və Qız Qalası hidroqovşaqlarında işlərin 96% yekunlaşıb. Bu həftə Energetika naziri Pərviz Şahbazov hidroqovşaqlarda işlərin gedişi ilə tanış olub. Hər iki qovşaq üzrə qalan işlər nəzərdən keçirilib. Prosesin sürətləndirilməsi üçün mövcud imkanlar dəyərləndirilib və tapşırıqlar verilib. Mərkəzi Bank 32 sığorta agentinin və 2 sığorta brokerinin lisenziyasını müvəqqəti dayandırıb. Mərkəzi Bankın məlumatına görə onlar sığorta fəaliyyəti haqqında qanuna əsasən müvafiq hesabatı təqdim etməyiblər. Bu səbəbdən onlara verilən lisenziyaların qüvvəsi 3 ay müddətinə dayandırılıb. 2024-cü ilə Azərbaycan iqtisadiyyatı yüksək göstəricilərlə başlayıb. Bu barədə İqtisadiyyat Naziri Mikail Cabbarov sosial şəbəkə hesablarında paylaşım edib. Bildirib ki, cari ilin yanvar-fevral aylarında ümumi daxili məhsulun həcmi 2023-cü ilin müvafiq dövrünə nisbətən 5% artaraq 18 milyard 576,9 milyon manat. Qeyri-neft-qaz sektorunda isə 10,1% artaraq 11 milyard 843,3 milyon manat təşkil edib. 2024-cü ilin yanvar ayında Azərbaycanda günəbaxan yağının 1 litrinin orta satış qiyməti 4 manat 66 qəpik təşkil edib. Dövlət Statistika Komitəsinin məlumatına görə bu, əvvəlki ilin yanvar ayı ilə müqayisədə 1,6 manat və ya 18% azdır. Zeytun yağı isə əksinə bahalaşıb, eyni dövrdə 1 litr zeytun yağının qiyməti ötən ilin yanvar ayı ilə müqayisədə 1 manat və ya 7% bahalaşaraq 16 manat təşkil edib. 2024-cü ilin 2 ay ərzində fiziki şəxs olan istehlakçılar tərəfindən ölkə ərazisində pərakəndə ticarət, ictimai iaşə və tibb fəaliyyəti göstərən şəxslərdən alınan mallara və göstərilən xidmətlərə görə ödənilən ƏDV-nin 29,6 milyon manatı geri qaytarılıb. Dövlət Vergi Xidmətinin məlumatına əsasən ƏDV geri al layihəsinin tətbiq edildiyi vaxtdan 2024-cü ilin 1 mart tarixinə qədər ümumilikdə 1,4 milyarddan çox kassa çəki üzrə 545,2 milyon manat ƏDV məbləği geri qaytarılır. ƏDV geri al layihəsi nağdsız ödəmələrin xüsusi çəkisinin artmasına da əhəmiyyətli şəkildə təsir göstərib. Ölkədə yeni nəsil nəzərə kassa aparatlarının tətbiqi istiqamətində də işlər davam etdirilir. Hazırda ölkə üzrə tətbiq olunan onlayn nəzərə kassa aparatlarının sayı 97 mindən çoxdur. 2024-cü ilin yanvar-fevral ayları ərzində yeni nəsil kassalar vasitəsilə qeydə alınan dövriyyə 3,5 milyard manatdan çox olub ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 14,7% çoxdur. Bu maddə ilə işdən çıxarılanları heç yerdə işə götürmürlər. Əmək Məcəlləsinin 70-ci maddəsinin çəbəndi hansı halda tətbiq olunur? Əmək kitabçasından bu maddəni silmək mümkündürmü?
az sonra. Vəfat edən şəxsin bank hesabı elektron qaydada təqdim olunacaq, yəni artıq vərəsələr bu məlumatları elektron notariyyatdan əldə edə biləcəklər. Bu məsələ Nazirlər Kabinetinin qərarında öz əksini tapıb. Bəs prosedur necə həyata keçiriləcək və vərəsələrin birbaşa banka müraciət etmək hüququ varmı? Ətraflı növbət sujetimizdə. Əgər əvvəllər vəfat edən insanın bank məlumatları onun vərəsələrinə kağızda verilirdisə, indi bu proses elektronlaşdırılıb. Artıq vərəsələr bu sənədləri elektron notariyyatdan əldə edə biləcəklər. Qeyd edək ki, qanunvericiliyə görə vərəsəlik işi vəfat edənin yaxın qohumlarının mirasa hüququ olan şəxslərin müraciəti əsasında notarius tərəfindən açılır. Miras vərəsələrə qanun və ya vəsiyyət üzrə həmçinin hər iki əsasla keçə bilər. Notarius müxtəlif təşkilatlara, o cümlədən banka vəfat edən şəxsin bankda vəsaitlərin olub-olmaması barədə müraciət edir. Hətta yəni, bizdə belə bir səhv təsəvvür var ki, banka yalnız depozitdə olan vəsait barədə müraciət olunur, ancaq təkcə elə deyil, borçlu olan şəxsin borcu da vərəsəlik qaydasında keçməlidir. Yəni, əgər kimsə onun əmlakını alırsa, borcunu da avtomatik olaraq özlərinə götürmüş olur. Elektron notariyyat informasiya sistemi haqqında əsasnaməyə edilən dəyişikliyə görə isə bu proses rəqəmsallaşacaq. Azərbaycan Banklar Assosiasiyasının ekspert qrupunun sədri Qorxmaz Ağayevin fikrincə bununla bağlı banklarla uyğun inteqrasiyalar həyata keçirilməlidir. Bizim Ədliyyə Nazirliyi ilə müvafiq işçi qruplarımız var. Yəni ki, o çərçivədə bu məsələlər də müzakirə olunacaq. Sadəcə bir inteqrasiya olacaq. Həmin inteqrasiya çərçivəsində müştərinin vəfat edən şəxs barəsində notarius sistem üzərindən banka məktub göndərəcək. Bankdan cavab verəcək ki, bank hesabında vəsaiti var ya yoxdur, banka borcu var ya yoxdur. Belə bir prosedur olacaq. Ekspert deyir ki, ölən şəxsin vərəsələrinin birbaşa banka müraciət etmək hüququ yoxdur. Bank onların bu müraciətinə cavab verməyəcək. Çünki bank sirri hətta insan dünyasını dəyişəndən sonra da qorunur və yalnız qanunla göstərilən müəyyən hallarda dövlət orqanlarına, məhkəmələrə və digər kateqoriyalı şəxslərə açıqlana bilər. Ülviyyə Sabirqızı, Rahil Bəhlulzadə, Vəfa Şəhlayı, İqtisadi Zona. Azərbaycanda sığorta sektorunda yenilik. Hadisə baş verdikdə vətəndaşlar ekspertləri elektron sistem üzərindən seçəcək. Bu necə olacaq? Az sonra. Bəzən işdən çıxarılan şəxsi heç bir halda başqa yerdə işə götürmürlər. Buna səbəb Əmək Məcəlləsinin 70-ci maddəsinin Ç bəndi ilə işdən azad edilməsidir. Bəs 70-ç nədir? Hansı halda işçinin bu maddə ilə işdən çıxarmaq olar? Əmək kitabçasından bu maddəni sildirmək mümkündürmü? Belə halla üzləşən işçilər nə etməlidirlər? Məsələn, araşdırmışıq. Əgər işçi öz əmək funksiyalarını yerinə yetirmirsə və ya əmək müqaviləsi üzrə öhdəliklərini kobud şəkildə pozursa, bu halda Əmək Məcəlləsinin 70-ci maddəsinin Ç bəndi ilə işdən çıxarıla bilər. Bəs öz öhdəliyini kobud şəkildə pozmaq dedikdə nə nəzərdə tutulur? Bu ilk öncə işçinin özünün xəstəliyi və yaxın qohumun xəstəliyi və vəfat etməsi istisna olmaqla bütün günü üzrsüz səbəbdən işə gəlməməsi, eyni zamanda işçi tərəfindən alkoqollu içki və narkotik və psixotrop maddə qəbul edərək sərxoş vəziyyətdə işə gəlməsi və həmçinin də iş yerində alkoqollu içki və sadaladığımız bayaq maddələri qəbul edərək sərxoş vəziyyətə düşməsi. Həmçinin işçi öz əmək funksiyalarını pozmaqla mülkiyyətçiyə ciddi maddi ziyan vurduqda, qəsdən istehsal, kommersiya və ya dövlət sirrini yaydıqda və digər hallarda 70-ç maddəsi ilə işdən çıxarıla bilər. Bəzən isə işçilər haqsız yerə bu maddə ilə ittiham olunurlar. Məsələn, işə götürən işçiyə öz ərizəsi ilə işdən çıxmağı təklif edir, qarşı tərəf bununla razılaşmayanda onu 70-ç ilə işdən çıxaracağı ilə hədələyir. Əgər bir işçi özünün həmin maddə ilə, sözü gedən maddə ilə çıxarılmasını qanuna zidd, hüquqa zidd əsasız hesab edirsə, əmək
kitabçasını aldığı vaxtdan bir ay müddətinə mütləq qaydada məhkəmə qaydasında şikayət edə bilər. Çünki orada bir ay müddəti ötürsə, artıq şikayət etmə mexanizmində problemə yaranır. 70C ən riskli və nəticəsinin ağır olduğu maddə hesab olunur. İşçi özünə yeni iş tapmaqda ciddi problemlə üzləşir. Vəzifəsindən asılı olmayaraq bu maddə ilə işdən azad edilən şəxsin hətta ömürlük işsiz qalmaq təhlükəsi var. Bəs bu maddəni əmək kitabçasından sildirmək mümkündürmü? İşçinin hüququ var ki, əmək hüququnun pozulduğu aşkar olduğu gündən bir ay müddətində müvafiq məhkəməyə müraciət etsin. Əgər o məhkəmə tərəfindən işinə bərpa olunarsa, həmin işə götürənin 70-ci maddənin Ç bəndəki tam verilməsi qeydi etibarçı hesab olunacaq və artıq o normal şəkildə, yəni başqa əsaslarla işdən çıxa bilər ki, bu da onun gələcəkdə iş tapmasına heç bir maneçilik törətməyəcək. Bəzən isə işçini haqsız yerə bu maddə ilə işdən çıxaran işə götürən bilərəkdən müxtəlif bəhanələrlə onun əmək kitabçasını bir ay özündə saxlayır ki, o məhkəməyə müraciət edə bilməsin. Belə halla rastlaşan insanlar nə etməlidir? Bu kimi hallarda işçinin hüququ var ki, işçi yenə də məhkəmə qarşısında iddia qaldıraraq əmək kitabçasının gecikdirilməsi ilə bağlı qanunverici nəzərdə tutulub ki, bu hallarda işə götürən işçiyə orta aylıq əmək haqqı məbləğində ödəniş etməlidir, baxmayaraq ki, əmək müqaviləsinə xitam verilmişdir. Mütəxəssislərin tövsiyəsi budur ki, işçilər əmək hüquqları pozulan kimi Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət etsinlər. Onlar mediasiyadan keçmək şərti ilə işə götürəni məhkəməyə verməklə də əmək hüquqlarını bərpa edə bilərlər. Ülviyyə Sabirqızı, Mirrəsul Cəfərov, Əziz Əzizov, Vəfa Şəhlayı, İqtisadi Zona. Bayramda paytaxt və bölgələrə turist axını gözlənilir. Bəs Azərbaycana əsasən hansı ölkələrin vətəndaşları səfər edir? Az sonra. İqtisadi zonada hörmətli tamaşaçılar, Mərkəzi Bank bir müddətdir ki, vətəndaşların məmnunluq səviyyəsinə görə sığorta şirkətlərinin siyahısını ictimaiyyətə açıqlayır və belə məlum olur ki, sığorta şirkətlərindən şikayətlər hələ də az deyil. Aparılan müşahidələr isə onu göstərir ki, sığortalıların bir çoxu ödənişi ala bilməməkdən və yaxud müraciətlərinə vaxtında cavab verilmədiyindən şikayət edir. Bu sektorda bugün nələr baş verir? Hansı yeniliklər gözlənilir? Suallarımızı İcbari Sığorta Bürosunun icraçı direktoru Rəşad Əhmədova ünvanlayacaq. Rəşad müəllim, axşamınız xeyirli olsun, xoş gəlmişsiniz. Çox sağ olun. İlk öncə ondan başlayaq ki, sığortalı öz hüquq və vəzifələrinə bələd olmadığı hallarda nə kimi risklər baş verir, nə kimi neqativ hallar yaşanır və bu barədə bugün praktika nəyi göstərir? Bəli, doğru qeyd elədiniz. Sığortalı öz hüquq və vəzifələrini bilməyəndə, biraz əvvəl dediyiniz baş verir, çoxlu şikayətlər olur. Halbuki qanunvericilikdə bir çox hüquqlar və vəzifələr müəyyənləşdirilib. Əgər fərqində olub, bu tətbiq edilsə, şikayətlər daha az ola bilər. Misal üçün, bildiyiniz kimi baş verən hadisələrlə əlaqədərdir ən çox. Baş verən hadisələrin ödənişinin həcmi ilə əlaqədərdir, şikayətlər daha çox və yaxud da ki, müddətlə əlaqədərdir şikayətlər. Halbuki, bir çox hüquqlar var, hansı ki, müştərilərin, vətəndaşların buna hüququ var. Yalnız vətəndaşlar bu barədə yetərincə məlumatlı deyirlər. Bunlardan birini mən xüsusilə qeyd eləmək istəyərdim. Bu, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən verilən yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar arayışdır. Əslində, qanunvericilikdə 1000 manata qədər olan zərərlərdə bu arayışın verilməməsi, yəni vətəndaşa belə bir hüquq verilib ki, əgər hər hansı bir mübahisə yoxdursa, qarşı tərəf iki tərəf arasında anlaşırsa hadisənin, zərər vuranın kim olduğunu, bu halda artıq Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarının araşdırma nəticəsində veriləcək arayışa ümumiyyətlə ehtiyac yox. Yəni o 1000 manata qədər olan sığorta hadisəsində. Və bunu da nəzərə alsaq ki, ölkəmizdə baş verən hadisələrin ortalama sığorta ödənişi 1200 manat civarındadır. Bəli. Bu o deməkdir ki, baş verən hadisələrin içərisində, yəni illik 70-80 min sığorta hadisəsi baş verirsə, bunların 50-60 minində bəlkə də ümumiyyətlə bu arayışa ehtiyac yoxdur. Amma arayışa ehtiyac olmadığı halda vətəndaş müraciət edir. Tamam, bəli, tamamilə doğrudur. Vətəndaşlar bunu yetərincə bilmədikləri üçün müraciət edirlər. Halbuki iki vətəndaş, baxın, mən hadisəni təsvir eləmək istəyirəm, daha dəqiq, rahat anlaşılsın deyə. İki nəfər arasında bir hadisə baş verib, yalnız iki iştirakçı var və biri digərinin maşını arxa tərəfdən vurub. Burada bildiyiniz kimi adətən məlumdur, arxa tərəfdən zərər vuran bir sürücü təqsirkardır.
Və əgər tərəflər bu mövzuda qarşılıqlı olaraq anlaşıblarsa və zərər də 1000 manata qədərdirsə, bu halda ümumiyyətlə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən veriləcək arayışa ehtiyacı yoxdur və sığorta şirkətinin daha sürətli bir şəkildə sığorta ödənişini verməsinə şərait yaranmış olur. Qarşılıqlı imzalanacaq bir protokol kifayət eləyir ki, sığorta şirkətinə təqdim edilsin və sığorta şirkəti hadisənin ödənişini həyata keçirsin. Əlbəttə, burada bunu da qeyd etmək lazımdır ki, bu hadisə yenə yəni polis əməkdaşlarına bildirilməlidir. Yəni hadisə mütləq qeydiyyata alınmalıdır. Sizin sözünüzə qüvvət, özünüz də qeyd etdiniz ki, məlumatsızlıqdan ilk baxışdan çox sadə görünə bilər, amma hər hansı bir risk hadisəsi baş verir ki, istər-istəməz həmin anda vətəndaş bir təşviş, bir narahatlıq yaranır və hansı ardıcıllıqla bu hadisəni sığortaya müraciət etməlidir, bu hallar unudur. Bunu bir sadalaya bilərikmi? Bu prosedur qayda necə həyata keçirilməlidir risk hadisəsi baş verirsə? Bəli, birinci növbədə onu bildirim ki, hadisə baş verib artıq İlk öncə ağlınıza gəlir ki, mən harada sığortalanmışam. Bildiyiniz kimi sığorta şikayətnamələri yoxdur artıq. Bu kağızda deyil, bunlar elektrondur. Və dərhal ağlınıza gəlir ki, mən harada sığortalanmışdım, hansı nömrəyə zəng eləməliyəm. Çox bəsitdir. 9707-yə qısa mesaj göndərirsiniz. Maşının dövlət nömrə nişanını yazırsınız. Heç bir boşluq buraxmadan maşının dövlət nömrəsini. 9707. Bəli, 9707-yə SMS göndərirsiniz. Qısa mesaj və qısa mesaj dərhal tərəfimizdən icbari sığorta bürosu tərəfindən cavablandırılır və orada yazılır ki, hansı sığorta şirkətində sığortalısınız və onun telefon nömrəsini işlədir. Və dərhal telefonla artıq hadisədən sonra bildirə bilərsiniz. Beləliklə, o şikayətnaməni çap edib yanınızda saxlamanıza ehtiyac yoxdur. Hər zaman 9707 xidmətimiz vətəndaşlar üçün aktivdir. Bəli. Və dərhal sığorta şirkətinə məlumat verilməlidir. Və mənim tövsiyəm odur ki, bir daha qeyd edirəm. Əgər 1000 manata qədərdirsə zərər, ümumiyyətlə qarşılıqlı protokol iki tərəf arasında imzalanaraq sığorta şirkətinə təhvil verilsin ki, artıq dərhal ödənişin həyata keçirilməsi prosesi başlansın. Bu şəkildə olsa, qanunvericilikə nəzərdə tutulmuş son sənədin təqdim edilməsindən sonrakı 7 gün anlayışı var. Bəli, bu da onu ifadə edir ki, təqribən bir həftə 10 gün içərisində ödənişin alınması mümkün olacaq. Halbuki daha böyük zərərlərdə, 1000 manatdan daha çox olan zərərlərdə və qarşılıqlı anlaşma problemi olan zərərlərdə bu ödənişin müddəti bəzən 30 günə qədər gəlib çıxır. Bu da vətəndaşların əlbəttə ki, haqlı narazılıqlarına səbəb olur. Bu arada ödənişdən söz düşmüşkən ən çox mübahisə doğuran məsələlərdən məhz bu ödənişin məbləği ilə bağlı olur. Sığortalı ödənişlə razılaşmadığı halda nə etməlidir, hara müraciət etməlidir və bildiyimiz qədərindən Azərbaycanda artıq bir yenilik tətbiq olunmalıdır. Vətəndaş sığorta hadisəsi baş verdikdə eksperti elektron sistem üzərindən özü seçə biləcək. Bu çox maraqlı bir yenilikdir. Bu necə tətbiq olunacaq? Bildiyiniz kimi, İcbari Sığorta Bürosunun missiyalarından biri bu elektron informasiya sistemini vətəndaşların və sığorta şirkətlərinin xidmətinə təqdim etməkdir və bu çərçivədə həyata keçiriləcək layihələrdən biri də bu. Bildiyiniz kimi, qanunvericiliyə bununla əlaqədar dəyişiklik edilib. Bu ilk dəfə olacaq Azərbaycan sığorta tarixində. Əslində, elektron olaraq ilk dəfə olacaq. Bu, əvvəl də sığorta müştərilərə bu şans verilirdi ki, ekspertlər seçilsin. Özü seçsin, bəli. Bəli. Yəni, mən bunu da istəyərdim, bir hadisə şəklində təsvir edeyim. Deməli, bir hadisəniz baş verib, 1000 manat olaraq qiymətləndirirsiniz siz ki, mənə 1000 manat ümumilikdə ödəniş verilməlidir, özünüz bu şəkildə qiymətləndirmişsiniz. Amma sığorta şirkəti 800 manat ödəniş vermək istəyir sizə. Razılaşmırsınız sığorta şirkəti ilə. Bu halda bizim elektron informasiya sisteminə daxil olursunuz və Mərkəzi Bankın reyestrində yer alan şəxslərin adlarını bizim elektron informasiya sistemində görəcəksiniz və oradan 3 fərqli ekspert seçib sığorta şirkətinə bizim elektron informasiya sistemi üzərindən anlıq olaraq göndərirsiniz və 3 gün gözləyir müştəri, vətəndaş və 3 gün içərisində əgər sığorta şirkəti 3 nümayəndədən birini seçməsə, bu ekspertdən birini seçməsə, vətəndaş özü 3 nümayəndədən 3 ekspertdən birini təyin edə bilər və təyin edilən ekspert tərəfindən zərər ödənişinin verilməsi üçün zərər aktı hazırlanır və yenə bizim elektron informasiya sistemi üzərindən sığorta şirkətinə ötürülür, sığorta şirkəti ödənişə həyata keçirilir. Yəni tam hər şey elektron qaydada həyata keçirilir. Bəli, tam elektron olaraq həyata keçirilir. İndi bunun fərqi nə idi desək, əslində biraz əvvəl qeyd etdim ki, əvvəllər də bu var. Bəli. Amma proses nə cür olurdu? Siz Mərkəzi Bankın elektron informasiya sisteminə girməli idiniz, yəni web səhifəsinə girib orada tapmalı idiniz doğru yeri. Oradan 3 nəfər məktubla və ya da rəsmi olaraq sığorta şirkətinə bunu bildirməlidir. Bilirsiniz, poçtlarda gecikmələr olur, operasional xətalar baş verə bilər və s. Amma bunların heç biri və bəzi hallarda da olurdu ki, sığorta şirkətinə gedib çatmırdı və biz hələ bunu almamışıq şəklində cavablar olur. Bəli, tamamilə doğrudur. Və belə deyək, bu kağız dövriyyəsinin də
sıfırlanmasına səbəb oldu. Artıq heç bir kağız yoxdur. Və elektron informasiya sistemindən artıq biz də şahidlik etmiş oluruq ki, vətəndaş girdi, daha şəffaf şəkildə ekspert tapdı, sığorta şirkətinə bildirdi və sığorta şirkəti 3 gün içində təmin etmədi. Etmədisə bu halda artıq vətəndaş özü ekspert təyin edə bilər. 2016-cı ildən səhv etmirəmsə, icbari sığorta bürosu eyni zamanda yaşıl kart bürosunun funksiyalarını həyata keçirir. Bu sahə ilə bağlı məlumat verilməyinizi istəyirik və ümumiyyətlə yaşıl kart sisteminin ixrac potensialı bugün sektora hansı töhfələrini vermiş olur? Bilirsiniz, biz artıq 2-ci ildir ki, yaşıl kart nəinki Azərbaycanda, xarici ölkələrdə satmağa başlamışıq. Çünki biz tam üzv olmuş olduq 2 il bundan əvvəl. İcbari Sığorta Bürosu, Beynəlxalq Bürolar Şurasının tam üzvünə çevrildi. Biz sonuncu üzv olmuş ölkəyik bu sistemə və Qazaxıstan və Gürcüstan Respublikalarında, bildiyiniz kimi, onlar yaşıl karta üzv deyirlər və Beynəlxalq Bürolar Şurası Azərbaycanın İcbari Sığorta Bürosudur. Yəni, eyni zamanda biz bildiyiniz kimi Milli Yaşıl Kart Bürosu olaraq da fəaliyyət göstəririk. Bizə bu səlahiyyət verilib və Azərbaycanın sığorta şirkətləri artıq Qazaxıstanda və Gürcüstanda da qeydiyyatdan keçmiş nəqliyyat vasitələri üçün o ölkələrdə sığorta xidmətləri göstərirlər. Bəli. Və o ölkələrdə sığorta olmuş nəqliyyat vasitələrinin digər xarici ölkələrdə baş vermiş olan ödənişlərini də biz həyata keçiririk. Və bu çərçivədə artıq 5 milyon dolların üzərində sığorta şirkətlərimiz artıq ixracat həyata keçirdiblər. Bu artıq bu ilin sonunda 10 milyon dollar keçəcəyini də gözləyirik. Kifayət qədər böyük rəqəmdir. Bildiyiniz kimi Azərbaycanda bu iqtisadi həcm nəzərə alınsa, kifayət qədər yüksəkdir və ən önəmlisi də odur ki, burada zərər nisbəti olduqca yaxşıdır. Zərər nisbəti sığorta şirkətlərinin aşağı olması halında sığorta şirkətlərinin çox sevdikləri rəqəmlərdir ki, olduqca aşağı olsun ki, xərclədikləri puldan daha çox mənfəət əldə etmiş olursunlar və xüsusilə bu ixracatın bir ixrac qələmi olduğuna görə bu ödəmələr balansında da, ölkənin ödəmələr balansında da mühüm amildir, bildiyiniz kimi bu ixracatdır və bu ixracat potensialının artırılması üçün digər icbari Beynəlxalq Bürolar Şurasının üzvü olmayan digər bəzi ölkələrdə də yaşıl kart satışını həyata keçirmək üçün müvafiq addımları atırıq yaxın günlərdə. Digər ölkələri də əlavə etməyə çalışacağıq üstündə. Aydın, Rəşad Hanım, çox təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Vətəndaşlarımıza bu bayram günlərində daha diqqətli olmağı tövsiyə edirik, arzu edirik və sizinlə sağollaşırıq, minnətdarıq. Təşəkkür edirəm, çox sağ olun. Hörmətli tamaşaçılar, İqtisadi Zona davam edir. Hər il Novruz bayramı ərəfəsində Azərbaycanın turizm sektorunda canlanma yaşanır. İstər yerli, istərsə də xarici turistlər ölkənin müxtəlif bölgələrinə tur paketlər alırlar. Bəs bu il əsasən hansı ölkələrdən turist axınını gözləyirik? Bayram günlərində Azərbaycana daha çox turist cəlb etmək üçün paytaxtda və bölgələrdə nə kimi tədbirlər görülür? Sujet izləyək. Baharın müjdəçisi olan Novruz bayramına saylı günlər qalır. Paytaxt Bakı artıq turistləri qəbul etməyə hazırdır. Turizm eksperti İlkin Əhmədovun sözlərinə görə, bu dəfə tətil günlərində daha çox qonşu ölkələrdən turistlərin gəlişi proqnozlaşdırılır. Rusiyadan çoxlu turist axını olması gözlənilir. Türkiyədən, Özbəkistandan və ənənəvi olaraq Hindistan və Pakistandan olaraq gözlənilir. Amma Novruz bayramı bildiyimiz kimi Ramazan ayına düşdüyünə görə, Ramazan ayı bitdikdən sonra Ərəb ölkələrindən də böyük axın gözlənilir. Və artıq bildiyimiz kimi yeni sezonun başlanğıcındayıq. Ona görə ölkə olaraq hal-hazırda hazırlaşırıq ki, aprel ayından sonra Avropadan da böyük bir axın olsun. Ekspert deyir ki, Avropalılar daha çox Bakıya, sonra Şəkiyə, oradan isə Gürcüstana səfər edirlər. Pakistan, Hindistan, Ərəb turistləri isə əsasən Bakı, Quba və Qəbələyə maraq göstərirlər. Türkiyədən, Özbəkistandan gələn turistlər əsasən Bakı ilə kifayətlənirlər, yəni Bakıdan kənara çıxmırlar. Onlar demək olar ki, 3 gecə 4 günlük gəlirlər. Rusiyadan gələnlər isə Bakı və Quba istiqamətində və yaxud da Bakı-Qəbələ istiqamətində daha çox maraqlanırlar. Maraqlıdır, bəs digər yerlərdən də turistlərin cəlb olunması üçün nə etməliyik? Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının idarə heyətinin sədri Göydəniz Qəhrəmanovun fikrincə ilk növbədə ölkəyə olan birbaşa uçuşların sayı artırılmalıdır. Çünki müşahidələr göstərir ki, məhz Azərbaycana birbaşa uçuşlar olan ölkələrdən daha çox turistlər gəlir. Logistika məsələsi, hava yolları məsələsi bizim üçün çox vacibdir. Həm qiymət baxımından daha əlverişli olur. Həm də turistlərin sayını artırmaq daha rahat olur, tur paketləri daha rahat təqdim eləmək olur. Məsələn, bizim üzvlərimiz, şirkətləri daima bizə müraciət edirlər ki, tur paketləri formalaşdırmaq üçün uçuşlar mütləq nəzərdən keçirilməlidir. Eyni zamanda regionlardakı otellərimizdə düşünürəm ki, sayını, büdcəli otellərin sayını artırmalıyıq və bu məsələdə
yerli iş adamlarının maraqları olmalıdır. Novruz ərəfəsində həm yerli, həm də xarici turistlərin səfərlərinin daha əyləncəli olması üçün paytaxtda və bölgələrdə bir sıra tədbirlər nəzərdə tutulur. Dövlət Turizm Agentliyinin tabeliyində olan Atəşgah məbədi, Yanardağ, Basqal və Lahıç qoruqlarında hər Novruz çərşənbələrində şənliklər keçirilir. Qarşıdan gələn İlaxır çərşənbə və bayram günlərində də turistləri maraqlı tədbirlər gözləyir. Atəşgah məbədi Dövlət Tarix Memarlıq Qoruğunda gələn həftənin ilk günlərində ardıcıl olaraq kütləvi şənliklər keçiriləcək. Yəni açıq tədbirlərdir, hər kəs iştirak edə bilər. Bundan əlavə Dövlət Turizm Agentliyinin tabeliyində olan Yuxarı Baş Milli Tarix Memarlıq Qoruğunda, yəni Şəki şəhərində, Şəkinin qədim tarixi hissəsində qala divarları arasında da bayram günlərində, tətilin hər bir günündə orada kütləvi tədbirlər keçiriləcək, şənliklər təşkil olunacaq. Qonaqlar həmçinin Fəvvarələr meydanında təşkil edilən Torpaq əlimdə, Bahar ürəyimdə adlı xeyriyyə yarmarkasını da ziyarət edə, münasib qiymətə müxtəlif təamlar, suvenirlər, hədiyyələr və digər məhsullar ala əyləncəli proqramda iştirak edə bilərlər. Yarmarka martın 30-nə dək hər gün səhər saat 11-dən gecə 11-ə qədər fəaliyyət göstərir. Bundan başqa Novruz günlərində paytaxtda ənənəvi bayram şənliklərinin keçirilməsi də nəzərdə tutulub. Ülviyyə Sabirqızı, Əziz Əzizov, Mirrəsul Cəfərov, Rəfa Şəhlayı, İqtisadi Zona. Bu həftəlik bu qədər, hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidilə.